Həm təbii üsullarla müalicə metodları ilə seçilən və eyni zamanda hər zaman tibbi yeniliklərə imza atan Nərgiz klinikasında daha bir yenilik baş verib. Klinikada artıq bronxial, asma kimi xəstəliklərin dəqiq müayinəsinə imkan yaradacaq yeni aparat gətirilib. Tibb sahəsində yenilikləri ilə seçilən Nərgiz klinikasında daha bir yenilik baş verdi. Klinikaya bronxial asmanın dəqiq diaqnostikasını aparan yeni Neoxmino aparatı gətirilib. Bu aparat vasitəsilə həm də bronxlarda olan xronika allergik proseslər dəqiq təyin olunacaq. Bronxial asmanın diaqnostikasını dəqiq aparmağa imkan verir. Yəni, bronxlarda olan xroniki allergik prosesi təyin eləməyə imkan verir. Məlumdur ki, bronxial asmaya xas olan əlamətlər, qıtalıq, öskürək, təngə nəfəslik, boğulma tutmaları, xırıltılı tənəffüs başqa bir xəstəliklərdə də olur. Bu xəstəliklərdən, məsələn, ürək xəstəlikləri, ürək asmasında, ağciyərin, xroniki obstruktiv ağciyər xəstəliklərdə, bronxların infeksion xəstəliklərdə, gastroezofagal refluksda, səs tellərin ya cisim proseslarında, və bəzi xəstəliklərdə bu əlamətlər ola bilər. Amerikada istehsal olunan Neoxmino aparatı ilə artıq Nərgiz klinikasında asma xəstəliklərinin dəqiq diaqnostikası ilə yanaşı, bir çox bronxial xəstəliklərin də dəqiq müayinə və müalicə olunması çox asandır.